23-cü ildə ki evdə axtarış aparılmışdı və bütün sənədlər götürülmüşdü. E, sənədlər götürülmüşdü evdən e, və indiyə qədər də qaytarılmayıb. Həmin sənədlərin Qubad müəmməldən əlaqəsi yoxdur, amma e, sənədlər İqtisadi Tədqiqatlar Mərkəzinin sənədləridir və həm də sözü gedən evə də möhür qoyulub. Yəni e, təşkilatlar məsələn öz fəaliyyətlərini davam edə bilmirlər. Biz də məhkəməyə müraciət etdik ki, həm evə qoyulmuş möhür götürülsün, həm də sənədlər İqtisadi Tədqiqatlar Mərkəzinə qaytarılsın. Ə, amma çox təşkilat ki məhkəmə təmin eləmədi bizim növbətə şikayətimizi təmin eləmədi. Sənədlərin qaytarılması hələ qalacaq istintaqda və mühürdə, evin mühürdə götürülmədi. Məhkəmə onu təmin eləmədi aussudur. Qədrevə özünə kömək iştirak edir. Özü iştirak edirdi, bəli, özü səhəti edir. necədir? Səhəti bel ağrıları hələ davam edir. Hərəkətlərində də hiss olunur, çox astagəzdir. Məsə oturmuşdu. Çıxış edəndə durdu və gördüm ki, belə